Gürcüstanda 15 yaşlı qızı qaçıran 3 oğlan saxlanılıb. Oxuaz xəbər verir ki, hadisə noyabrın 5-də ölkənin Acari bölgəsində baş verib. 19 yaşlı 3 nəfər yetkinlik yaşına çatmayan qızı zorla maşına mindirərək qaçırıblar. Həmin 3 nəfərdən biri qızla evlənmək istəyib. Digər 2 nəfər isə həmin şəxsin dostu olub və bu işdə ona kömək ediblər. Hər 3 şəxs məhkəmənin qərarı ilə həbs olunub. Onlara qarşı irəli sürülən ittiham sübuta yetirilərsə, 19 yaşlı gəncləri 10 ilə qədər həbs cəzası gözləyir. Bundan başqa, oktyabrın 15-də oxşar hadisə baş vermişdi. Kvemo Kartli bölgəsində Azərbaycanlı əhalinin yaşadığı kənddə məktəbli qız qaçırılmışdı. Onun müəllimi Həmid Sadıqov isə sosial şəbəkədə buna etiraz etmişdi. Yerli sakinlər isə Sadıqovu kəndi mərkəzində hamıdan üzr istəməyə məcbur etmişdilər və bunu videoya çəkib internetdə yayıblar. İctimai fəalların Sadıqova dəstəyindən sonra polis işə qarışıb və qızı qaçıran 2 nəfər saxlanılmışdı.